Bir cavan gəldi mollıya dedi: "Hacı ağa, mən nağarəm, gözümü naməhrəmdən hifz eləyib. Gözüm açıq qalır da yumamam gözüm. Nəgâh bir dəfə deyib işqalı yoxdur, be surəti əks bərdəridir ya nə bilim bəli. Gözümü də bağlayam, maşınm var ey, düşüm qənbə. Mən nağarəm, gözümü hifz eləyib ki, hər müşkil çıxıb -bə, əvvəli bu gözdən çıxır. Nəgâh haramdır. Ən nəzəru səhmun min səham-ı iblis." Nəgah-ı bad şeytanın tərəfindən oxdu möminlərini. Yaraladı boşday başı. Dedi sənə bir şey deyim, onu mənə fərahəm elə sən gözü hifs eləsin. Dedi nə mənə? Dedi sənə bir qasa süd verəyəm. Aparacaqsan bu qasa südü, bedununcu aşırısan, caladasan, dağdasın. Salim apararsan filan bazarın axirində filan hücrənin qabında bir də necə hacı ağa yələşibdi. Verəcərsən ona salim Gec cavabın deyimsən. Deyim. Əgər də bağlı oldu, tapa bilmədin, salim qayıt, özümə deyim. cavabı deyim. Sən deyim. Dey. nə edəcəsən? UH! Gözü nəcür ips eləyirsən? Dediyib. Bazar şulu, süd qasası əlində ləbalə. Gəldi bazar nahiyəyə göldü ki, köçən bağlı. Təzətdən o məsili gəldi. Gəldi dedi, xop ağa, mən, mən getdim, bazar bağlı idi, düşən bağlı idi, qəhddim gəldim az qədər. Bu qasa süd salim cavabı de, dedi cavab elindədir dedi südü içsəm gözüm toxdur ya nə mənim dedi yox cavab əlindədir misal edirəm süd sənə dedi nəcür dedi denən görəm bazarı getdin axirə gəldin neçə nəfər bət hijab gördün dedi havasım sütüm deydi dağıtmirəm neçə nəfər bi hijab gördün dedi başım aşağı dedi havasım sütüm deydi dağıtmıyam bu kasa süddə Dedi: "Sən neçə nəfər adam gördün nə gələn gidən?" Dedi: "Havasın fəqət üstündür." Dedi. dedi: "Havasın özündə olsa, xanəvadə döndə olsa, heç bilməzsən kim gəldi, kim. Bir çeşmandı, bi amuz ki, hər kəs ərzişi didə nə danə. Baqışığı ilə baha vermə. Baqışığı ilə ərziş vermə. Baxma qoy yansın." Heyfdir bu gözlə İmamızanın hərəminə baxmışu. Heft bu gözləm Hazreti Əbülfəsə rəhminə baxmışuq. İmaməsin hərəminə baxmışuq. Sən dedin aşiq gələk darıl nə davinləm kiçək. Mən necə səndən keçib darıl nə də alım sən. Bir sev.